xariciyə gətirdən gətirilir. Bu almaların məhsuldarlığı yerli sortlardan dəfələrlə yüksəkdir. Ağacların başında sıx yetişən qıb qırmızı almalar gözoxşuyur. Bura Balakən rayonunda salınan intensiv bağçılıq təsərrüfatıdır. Təsərrüfat Qubanın alma bağlarını geridə qoyub. Düdeli bağda xaricdən gətirilmiş 11 sort alma əkilib. Biz indi qurduğumuz sahədə 7 hektar alma otağıdır. Burada ə, ə, Amerika Almaniya, Avstriya, ə, Alman övlərindən istifadə etmişik. Bağda damla suvarma üsulundan istifadə edilir. Ağacların keyfiyyətli inkişafı və yüksək məhsul verməsi üçün 1 hektar əraziyə 2500 tin əkilir. ağaclar arasındakı məsafə 1 metr, cərgə arası isə 4 metr olmalıdır. Meyvə bağında hər cərgənin başında və sonunda xüsusi tozlanma üçün ağac növləri əkilir. Bu məsuliyyətə 30-35% təsir göstərir. Əsasən əkilliyi il məhsul verməsinə başa, baxmayaraq 2-ci il məhsuldarlığı hesablanılır. 2-ci ili e, bədə intensiv bağda məhsuldarlığı 2-5 ton hesablanılır. 3-cü ili 12-15 ton hesablanılır. 4-cü e, ili e, 25-30 ton və 5-ci ili 40-45-50 tona kimi məhsuldarlıq gözlənir. Müqayisə üçün bağda bir neçə ağac ənənəvi üsullardan istifadə edilməklə bəcərilib. Ənənəvi metodla becərilən almanın keyfiyyəti bir qədər aşağıdır. Bu da qiymətlərə təsir göstərir. Sol tərəfdə bizim bu təzə texnologiyayla işlətdiyimiz məhsulu biz bazarda rahat 80 qəpiy, 1 manat arasında sata bilərik. Amma sağ tərəfdəki bu ənənəvi üsulla xidmət olunan məhsulları biz 20-30 qəpiyə də sata bilirik. Yəni bu bunu... eyni xərc, eyni xərclə Bəli, eyni xidmətdir, eyni bağdır, amma e, fərq çox böyükdür. İntensiv bağda yetişdirilən almanın satılmasında problem yoxdur. Bu il bizim meyvənin satışında elə bir problem görmürəm mən və hazırda bağda göyününüz meyvənin e, alıcısı var və biz bunu 1-2 günə artıq yığıb satmaq fikrindeyiz. Yəni e, biz müqavilə bağlamışıq o adamla, o gəlir bizdən alacaq ya Rusiya bazarına çıxarılacaq. Təsərrüfat sahibi deyir ki, əvvəlki illərlə müqayisədə insanların alma növlərinə olan tələbatı dəyişib. Qırmızı rəngli almalar daha şirin, ə, daha dadlı ə, olur və ona görə də ona üstünlük çox verilir. Granisimit, Semirinka, yaşıl almalar ancaq ə, şəkər xəstəsi olan insanlara tövsiyə olunur və ya dəmir azı olan insanlara tövsiyə olunur. Ə, və respublikada kifayət qədər yetişdirilibdi. Və biz bugünkü gün əsasən alıcı qabiliyyəti olan qırmızı növ palmalarını gətiririk və bu sahədə genişlənmə aparırıq. İndi sizə sarqo bitkisini göstərəcəyik. Bu bitki həm heyvan yemi üçün tədarük edilir, həm də ondan süpürgə hazırlanır. Sahədə bir-bir əllə yığılır, qurudulur, toxumdan təmizlənir, süpürgə hazırlanır. Bura sarqo sahələridir. Yazda səpələn bitkinin payızın ortalarına qədər yığıma aparılır. Martda əkilir. Aprilin 5i 10u səhərdir. Tar əvətçi onun suyudur. 3 dənə suyu var onun. Orada su olsa 3 dəfə suyu yuyur. Olmasa mənim 1 dəfə, 2 dəfə sulanır. Bu da məcburiyyət qarşısında. Gərək çıxıb bu üç su ilə bu səviyyə. Burada da indi gördüyümüz kimi pişərik. Aqstafanın Gürcüstanla sərhəddə yerləşən kəndlərində, Qazaxın Çaylı kəndində əhalinin əsas məşğuliyyəti bu bitkinə əkib becərmək idi.